Fransanın elan etdiyi kimi İrəvandan Qoruslaşın yolunun üzərinə, yəni Ermənistan ərazisində ermənilərin Karnizor adlandırdığı Qorunzur kəndinin ərazisinə 10 avtomobildən ibarət, siz də indi artıq kadrlarımızda görə bilərsiniz, humanitar karvan adlandırdıqları kolon gəldi, yetişdi və onlar İyulun 26-dan burada dayanan daha 22 avtomobilə qoşulub. Onu da qeyd edək ki, 22 avtomobil Spayka şirkətinin avtomobilləridir və artıq bir aydan artıqdır ki, bu ərazidə dayanıb gözləyirlər. Təbii ki, Fransanın bu destruktiv addımı da həmin bu avtomobillərin aqibəti, onu da gözləyir. Azərbaycan hökuməti ilə razılaşdırılmamış hər hansısa bir yük və yaxud da ki dırnaqarası humanitar karvan Azərbaycan ərazisinə daxil ola bilməz. Bu haqda Azərbaycan tərəfi dəfələrlə bəyanatlar verib ən yüksək səviyyədə. Yəni bu Fransaya məxsus da kolonda, hansı ki Fransa şəhərlərinin təşəbbüsü ilə yığılıb təşkil edilib bura göndərilmək istəyir. Həmin aqibəti gözləyir. Buna paralel olaraq bildiyimiz kimi ötən gün Azərbaycanın Qırmızı Aypara Cəmiyyəti də bir ərzaq yüklü avtomobili Qarabağ istiqamətində, Xankəndi istiqamətində Ağdam-Xankəndi yolunun üzərinə göndərib. Amma bu dəqiqələrə kimi hələ də yükün qəbul olunub-olunmaması ilə bağlı bir qərar qəbul olunmuyub. Bu da ondan xəbər verir ki, əslində Qarabağda yaşayan erməni azlığının hər hansısa bir ərzaq tələbatına ehtiyacı yoxdur. Sadəcə olaraq bu mövzudan siyasi məqsədlər üçün Ermənistan hakimiyyəti, onların dəstəklədiyi separatçı qüvvə Azərbaycana qarşı istifadə edir. Və görünən də odur ki, bu siyasətin arxasında bəzi Avropa ölkələri dayanır və bu siyasəti yürütmək istəyirlər. Onu da qeyd etmək lazımdır ki, bir aydan artıq burada dayanan Spayka şirkətinin bəzi detallarını açıqlamaq istəyirəm siz əziz tamaşaçılar. Beləliklə, Spayka şirkəti 2009-2013-cü illərdə Ermənistanın eks-prezidenti, hərbi cinayətkar Robert Kaçaryanın oğlunun da payı olub bu şirkətdə. Ondan sonra hakimiyyətə Ermənistanda digər bir cani Serj Sarkisyan gəldikdə Spayka şirkətinin aktivlərinin böyük bir hissəsi Sarkisyanın kürəkəni Mikhail Minasyana keçib. Və görünən odur ki, Spayka şirkəti Ermənistan hakimiyyəti ilə sıx təmasda hərəkət edir və qeyri-qanuni, o cümlədən cinayətkar sxemlərdə imzası var. Paşinyanın hakimiyyətə gəldiyindən sonra isə Spayka şirkəti çox da yumuşaq yolla Paşinyan hakimiyyətinə keçməyib. Burada Spayka şirkətinin Paşinyanın əlinin altına keçməsində maraqlı məqamlar var. Onlardan da biri ondan ibarətdir ki, 2019-cu ildə şirkətin rəhbəri David Kazaryan həbs edilir və yalnız müəyyən bir məbləğ ödədikdən sonra onun üzərindən həbs götürülür və sonraki dövrlərdə Spayka şirkəti tam olaraq Paşinyan hakimiyyətinin nəzarətinə keçir. Spayka şirkətinin Qarabağ müharibəsində də bəlli iştirakı olub. Belə ki, ərzaq və digər təminatı Qarabağda yerləşən separatçılara çatdırmaqda bu haqda rəsmi məlumatlar var. Hətta şirkətin rəsmi saytında da şirkətə məxsus iki sürücünün müharibə zamanı məhv edildiyi haqda da məlumatlar var. Görünən odur ki, Ermənistanda fəaliyyət göstərən istər şəxsi şirkətlər, istərsə də Ermənistan hakimiyyətinin özü bu cür cinayətkar sxemlərdə, bu cür imzalar atırlar və bugün burada müşahidə olunan dırnaqarası humanitar yardım dəstəyi və yaxud da ki Fransanın həmin bu dırnaqarası humanitar yardım kampaniyasına qoşulması həmin o cinayətkar sxemlərdən biridir. İndi gözləyirik, Ermənistan mətbuatının məlumatına görə Fransanın tədarük etdiyi dırnaqarası humanitar konvoyunun başçılıq edən Paris meri Ən İdalgodur. Görək bu növbəti siyasi avantyuranın
sonucu necə olacaq? Təbii ki, Ermənistan tərəfdən, biz tərəfdən bəllidir, bir daha təkrar edək. Hər hansısa bir yük Azərbaycan ərazisinə, Azərbaycan rəhbərliyi ilə, Azərbaycanın aidiyyəti qurumları ilə razılaşdırılmamış şəkildə keçirilə bilməz. Bu, bir mənalı bir haldır. Bir məqamı da diqqətinizə çatdıraq ki, Spayka şirkətinin avtomobil kolonu bu əraziyə ilk olaraq iyul ayının 26-sında gəldikdə 19 avtomobildən ibarət idi. Sonraki dövrdə daha 2 avtomobil onlara qoşularaq avtomobillərin sayı 21-ə çatdırıldı. Və burada maraqlı bir məqam var. Spayka şirkətinin kolonunun arxasında dayanan bir avtomobildir. Avtomobilin özüdür və ona 2 qoşqu biz buradan müşahidə edirik. Yəni buna avtomobilçilər avtoqatar deyirlər bu tip avtomobillərə. Həmin o 2 qoşqulu yük avtomobili Fransa hökuməti tərəfindən sonrakı dövrdə Spayka karvanına qoşulmuşdu. Yəni bugün gələn 10 maşından ibarət karvandan öncə Fransa artıq bir maşın göndərib. Yəni bu Fransanın ilk addımı deyil, bu cür destruktiv addımı Azərbaycana bir təzyiq, siyasi təzyiq göstərmək istəyirlər. Amma qeyd etdiyimiz kimi alınmayacaq, bu addımın axırı yoxdur. Necə ki, Spayka şirkətinin avtomobilləri bir aydan artıq da dayanıblar. Fransanın da göndərdiyi dırnaqarası humanitar yardım konvoyu burada gecəliyəsi olacaq.